Meşə yanğını meşədəki bitki və canlı aləminə ciddi ziyan vurur. Böyük sayda ağaclar, kollar, bitkilər məhv olur. Yanğından sonraya sağ qalan ağac və kolların inkişaf sürəti zəifləyir, ümumi bitki aləmi seyrəlir. Meşə yanğınları tək bitki aləminə yox, digər canlılara da ciddi ziyan vurur. Bu yanğınlar zamanı alov həşəratları, böcəkləri, heyvan və quşları da məhv edir. Nəticədə təbiətə, ekosistemə ciddi ziyan vurulur. Bəzən isə bu yanğınlar insan tələfatına da gətirib çıxara bilir. Bu qədər böyük təhlükə Gələrə isə çox zaman bəzi insanların məsuliyyətsizliyi gətirib çıxarır. Söndürülməyən bir ocaq, meşəlik ərazidən keçən yolda, avtomobildən yol kənarına atılan bir siqaret kötüyü böyük bir faciəyə yol aça bilər. Ümumi götürsək, meşə yanğınlarının baş vermə səbəbləri isə bunlardır. Meşədə təhlükəsizlik tədbirləri görülmədən ocaq qalanması, qalanan ocağın söndürülmədən tərk edilməsi, söndürülməyən siqaretin və ya kibritin meşəyə atılması, meşədə gecə gəzintisi zamanı məşəllərdən istifadə edilməsi, şüşə qırıqlarının meşəyə tullanması, uşaqların meşədə nəzarətsiz buraxılması, odla oynaması, meşələrə yaxın quru otlaqların, biçin sahələrində qalan kövşənliklərin yandırılması və s. Meşə yanğınlarının baş verməməsi, Azərbaycanın təbii sərvəti və ağciyərləri olan meşələrin qorunması üçün sadə təhlükəsizlik qaydalarına əməl etmək kifayətdir ki, bunu da əslində hər kəs edə bilər. Bəs əgər siz təbiətdə gəzinti, səfər zamanı qəfil meşə yanğını ilə üzləşsəz, nə etməlisiniz? İlk olaraq küləyin əsmə və alovun yayılma istiqamətini müəyyən etmək lazımdır. Sonra isə mümkün qədər bu istiqamətə paralel bir şəkildə, mümkün qədər sürətli hərəkət edərək, ən qısa müddətdə alovun yayılma xəttindən çıxmağınız lazımdır. Əgər zaman imkan verirsə, dərhal yanğından mühafizə xidmətlərinə məlumat verməyiniz və olduğunuz ərazini və hansı istiqamətə hərəkət edəcəyinizi xilas edicilərə bildirməyiniz lazımdır. Bəzən insanlar təşvişə düşərək, alovun yayılma istiqaməti boyu qaçmağa, dolayısıyla alovdan qaçmağa üstünlük verirlər. Ancaq bu zaman küləyin sürəti, alovun yayılma sürətini artırması, alovdan qaçan insanın isə yorulması və ya meşədə təbii maneələrə rast gəlməsi ona gətirib çıxarır ki, alov ondan qaçan insanı haqlaya bilir. Bu səbəbdən, alovun yayılma istiqamətindən çıxmağa doğru hərəkət ən doğru addım sayılır. Əgər bu mümkün deyilsə, alov sizə çox yaxınlaşırsa və ya bu və ya digər səbəblərdən sürətli hərəkət etmək imkanınız yoxdursa, o zaman ən yaxın çayı, gölü, su hövzəsini tapıb orada suyun içində gizlənməyiniz lazımdır. Alova yaxın olan zaman ən böyük təhlükələrdən biri də tüstüdən boğulma riskidir. Bunun baş verməməsi üçün nəfəs alma zamanı tüstüdən qorunmaq üçün ağız və burnunuzu nəm parça ilə bağlamağınız lazımdır. İlk təhlükəni adladan kimi isə yenidən zaman tapıb yanğın barədə yanğından mühafizə xidmətinə məlumat verməyiniz lazımdır.